bir atamı tapın, o mənə mütləq bayramın yerini deyəcək. Mübarək hələ bilmir, bizim dədəmiz cirim ciddiyyəti ilə ölüb. Birdən gedib orada-burada dərsdir ki, bayram ansamblını kötana qoşur, ha. Hey abcan! Ha! Ha! Dədən öləndə Mübarək onun yasına gəlməmişdi. Mən saldım yadıma onun dədəmiz. Balacı, bax! Balacı, bax! Neçə ildən sonra dədəmin ölüm xəbərim. Qardaşlar serialı 7 oktyabr saat 21:15-də. Məscidin ağzı açıqdır. Qardaşın abrına nə gəlib, hə məsəlçün? Baş sponsor Min Bərəkət Halal Nemət.